Russia, is a Azerbaijan, Azerbaijan the country ve bu ülkeyle müxtəlif sahələrdə bizim çox fəal əməkdaşlığımız var. Dünən Prezident Putin'lə görüş zamanı biz həmin məsələləri, iqtisadi əməkdaşlığımızı və xüsusən də daşımalar sahəsində işbirliyimizi geniş şəkildə müzakirə etdik. Əlbəttə ki, əməkdaşlığın böyük hissəsi humanitar sahəyə aiddir. Azərbaycanda 300-dən artıq rus məktəbi var və insanlar rus məktəblərində təhsil almağa üstünlük verərək onları seçirlər. Bir sözlə, ümumi məsələlərimiz çoxdur və regional ölkə, Qafqaz ölkəsi olaraq, çünki Qafqazın müəyyən hissəsi Rusiya hüdudları daxilindədir. Əlbəttə ki, Rusiya bu regionu heç zaman tərk etməyəcək, çünki onun özü bu regionu aiddir. Və düşünürəm ki, Cənubi Qafqazın bütün ölkələri Rusiya ilə qarşılıqlı hörmət, suverenlik, ərazi bütövlüyü və qarşılıqlı maraq əsasında yaxşı münasibətlərin qurulmasında maraqlı olmalıdırlar. Düşünürəm ki, Azərbaycanın nümunəsi mümkün olduğunu aydın şəkildə göstərir. Yeri gəlmişkən, bu, Rusiyalı həmkarımla dünən müzakirə etdiyimiz mövzulardan biri oldu. Biz elə bir format yaratmışıq ki, o qarşılıqlı şəkildə faydalıdır. Müəyyən fobiya, bəzi stereotip və təşviqat var, lakin düşünürəm ki, Azərbaycana gəldikdə görə bilərsiniz, bunlar həddindən artıq şişirdilir. Siz öz suverenliyinizi formal deyil, real müstəqilliyinizi, müstəqil siyasətinizi qoruyaraq Rusiya ilə yaxşı münasibətdə ola bilərsiniz və bu tamamilə mümkündür. Sadəcə Rusiya-Azərbaycan münasibətlərinə baxmaq kifayətdir. Yeri gəlmişkən, biz həmin mövzunu müzakirə etdik. Keçmiş Sovet İttifaqında bir çox xalqlar var ki, onlar ya etnik, ya dini baxımdan Rusiyaya yaxındır. Amma onların Rusiya ilə münasibətlərinə baxın və bizim Rusiya ilə münasibətlərə baxın. Ona görə əminəm ki, həmin müsbət tendensiya davam edəcək. Azərbaycan Cənubi Qafqazda mühüm rol oynayır və bu rol artır və bu yalnız və yalnız faydalıdır.